Bakıda və Abşeron yarımadasında bəzi yerlərdə vasitələrlə yağış yağacağı gözlənir. Yarımadanın bəzi yerlərində intensivləşəcəyi ehtimalı var. Mülayim cənub şək küləyi esəcək. Bu barədə Qlobal İnfoqazə Ekologiya və Təbiət Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən məlumat verilib. Havanın temperaturu gecə 6-9 dərəcə isti, gündüz 11-14 dərəcə isti olacaq. Atmosfer təzyiqi 770 mm ceyvə strunundan 762 mm ceyvə struna enəcək. Nisbi rütubət 75-85% olacaq. Azərbaycan rayonlarında bəzi yerlərdə arıb ir yağıntılı olacağı, dağlıq ərazilərdə qar yağacağı gözlənir. Ayır arı yerlərdə intensiv olacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda duman olacaq. Mülayim şah küləyi esəcək. Havanın temperaturu gecə 2-7 dərəcə isti, gündüz 8-10 dərəcə isti. Dağlarda gecə 0-5 dərəcə, şəhərdə gündüz 3-8 dərəcə isti olacaq.